hər il bu zaman uşaqlar sevinir, gül bayramına gəlirlər, şikayət eləyirlər. 167 nömrəli bağçada gəlmişik. Öndərin az günüdür. Hamınızı təbrik edirik, çox gözəl təşkil ediblər, güldük. Sonra bu türbələri xalqımıza tanıtdırırlar, bu Azərbaycanın görməli yerlərini. Bu Ulu Öndərin yolunda 15 milyonla da 150 milyon da xərcləmək olar. Bu ilki böyük bir qayığın üzərində Heydər Əliyevimiz hərəkət edir. Parusdur. Heydər Əliyevimizin güldən bəzədilmiş portreti keçənlə nisbətən 3 dəfə böyükdür. Həm də bizə baxıb gülür və əmin olun, mən deyirəm, Heydər Əliyevimizin ruhu bu saat yanımızdadır və sevinir.